Bayram yaxınlaşdıqca bazar və marketlərdə qiymət artımı baş alıb gedir. Bunun qarşısını almaq məqsədilə hökumət yarmarkalar açır. Bəs görəsən, bu yarmarkalardakı qiymətlər sakinlərimizi razı salırmı? Qiymətlər yarmarkalarda həqiqətən aşağıdırmı? Ümumiyyətlə, sakinlərin bayramı keçirməyə pulu varmı? Yox. Nə də? Mən Almaniya vətəndaşı, buram vətəndaşlarım, ancaq bunu danışacaq. Siz danışın. Danış da qızda nə pulumuz yoxdur, razıyam, amma pulumuz yoxdur təşkilat. Sən mən deyim. Sən əvvəldən soruşur, mən deyim. Valla, qiymətlər çox bahalıqdır. Pulumuz yoxdur xərcləmək. Xərcləmək istəyirik, əlbəttə istəyirik, nə istəmirik. Amma pul tapmaq çox çətindir. Qiymətlər biraz yuxarıdır. Pul yoxdur. İşləyənə ancaq 500 manat, 400 manat mən bildim, pul çatır. Ancaq kira verəsən, biraz gəzəsən, siqara pulu ola, siqarada çəkənə çox çətin həyat keçirilir. Yəni, buna yetişərsiniz. Kim yetişəcəksa bilmirəm amma. Qiymətlər çox münasibdir, çox münasibdir. Yəni, razı qaldı. Yəni, bizi qani elədi bu kənd təsərrüfat. Müəyyən miqdarda, tam yox, müəyyən miqdarda keçirməyə imkan var. Yəni, razıyıq da, bizi qani eləyir. Bəli, qani eləyir. Bəli, müştərilər hamısı razıdır. Gətirdiyimiz malları da haradasa bazardan 1 manat, 1 manat 50 qəpik ucuz qiymətə satırıq. Yəni, markamızda davam eləyir, eləyəcək yenə. Pullar da çoxdur, çox yaxşı, çox da alıcılıq qabiliyyəti yaxşıdır. Müştərilər hamısı da narazıdan yoxdur. Hər cürə mal da yətirmişik, satırıq. Bəli, yaxşıdır. Sağ olsun hökumətimiz, dövlətimiz. Bu illərə yaxşı ucuzluqdur, biraz. Keçən illərə baxanda bu il ucuzluqdur. Şükür Allaha, şükürlər olsun. Az da olsa var. Bayramda qiymətlər qani eləmir. Çünki çatırma olmur. Allah hökumətimizi sağlamaz eləsin. Səhək etsizlər idi. Bayram vaxtı qani eləyir qiymətlər. Sağ olsun dövlətimiz. Hər ki, şəriət yaradır. Sağ olsun dövlət. Bəli, imkanımız var. Hər ki, şəriət də var. Sağ olsun, genet dövlətdən lazımdır. Qiymət, pensiyanı da qaldırır, ünvanlı sosial yardımları qaldırır. Sağ olsun, bundan atır. Nə lazımdır? Sağ olsun. Bəli. Çox gözəl. Şükür, var. Əvvəlkinə baxanda elə də deyil, amma yenə də idarə edirik də. Nə dəyişib? Qiymətlər dəyişib də, yəni bayrama aid qiymətlər dəyişib. Yəni əvvəl belə deyil idi də, indi çox dəyişiliklə. Qiymətlər daha çox alıb da. Razıdır, əlbəttə. Yox, narazıq elə yox. Yəni, olduğunu gördüyünüz qiymətlərdən amil olaraq razıdır. Adın qoyublar, yarmarkamda ucuzluq yoxdur. Mağazinlərdən eyni qiymətdir. Qiymətlərin hamısı eynidir. Bir də yumurtalarda fərq var, yumurta ucuzdur. Mağazində 20 qəpikdir, burada 14 qəpik. Bayram deyəndə bir də fındıqları qoyublar 4 manata, mağazində 5 manatdır. Burada 1 manat fərq var, fındıqlarda fərq var. 4-də var, 5 manat. Bayram yaxşıdır, biraz indi hökumət də soyur zamanı. İndi bayram keçirilə bilmirsən. İndi gələn ay gəndə forma bir gəlir, gəndə maaşları kəsəcək, verəcək, orada qalışır maaşsız. Ümumiyyətlə, biz tələbəyik də, yəni. Hər yerdə görülüb ki, yəni tələbənin normali pulu olmur da. Yəni bizim də satlarımız üstümüzə yaxşı pulum yoxdur, yəni səmin olsaq. Yəni bayramı necə keçirmək olar? Məsələn, yaxşı bir imkanın varsa, gedəsən, harasa villanı bağlatdırasan, oturasan orada keçirdəsən də, yəni. Səmin olsaq. Belə amma küçədə məsələn gəzib hava-havanı görmək olar da, yəni. Hər yerdə. Məsələn, burada da keçirilir də bayram. Deyəsən, bayram yarmarkasıdır, yəni. Belə. Bayram keçirilməsiniz var mı? Var, amma bayramı saat keçirmək istəmirik də, yəni. Nəyə görürsün? Çünki hələ bayram bu gün deyil. Hə, yəni bayram günü keçirmək üçün. Hə, var, var. Hə, şükür, hər şey yaxşıdır. Əli, əli. İndi laf gözəm. Yarmarkasıdır. Bəli, bəli.
Bəli, var. Yəni mən bu bayramı keçirmək üçün onsuz da o bizim milli bayramımızdır, müsəlmanların bayramıdır. Biz Novruz bayramını düzdür, çox adam deyir atəşpərəstlikdən qalıb, amma atəşpərəstlik burada bir şey yoxdur. O bizim qədimdən gəlib bizə. Biz bu bayramı keçirməliyik. Yəni belə var, çox şükür ki var. Keçirə bilirik azdan çoxdan. Buna da şükür. Yəni hər günümüzə şükür eləməliyik. Belə deyim də, özümüzə görə var, amma yüksək səviyyədə bayramı keçirməyə görə yoxdur. Yəni yüksək səviyyədə keçirə bilmirik. Nəyə görə? Çünki yəni tələbənin vəziyyətini hamı bilir. Yəni özüm də qıraq bir şəhərdən gəlmişəm, yəni Bakıda qalan deyiləm. Buna görə də yəni yüksək səviyyədə keçirə bilmirik. Əlbəttə ki var, yəni var özümüzə. Yəni bayramdır da, bayramda nə vaxta ki yəni, pulumuz olmasa da bayramda veşniyan pulumuz olur. Oradan buradan olsa da yəni götürüb yəni bayram keçirə bilirik. Allah kərimdir. Allah.